Herkese selam dostum, ben Abdullah. Bugün yeni videoda karşınızdayım. Bu videoda başta da gördüğünüz gibi Origin X token'in ikinci videosunu seçeceğim dostlar. Bu token'in her ay kanalımda 2 adet videosu olacak. Çünkü kanalımın resmi sponsorlardır dostlar. Türkçe Telegram gruplarının adminler de benim dostlar. Siz de bu token hakkında etraflı malumat vereceğim. Öz gözlentilerimi vesaire diyeceğim. Eğer isterseniz yatırım edebilirsiniz. Hakikaten beğendiğim projelerden biridir. Sadece ben bu videoda aklımda hiçbir yatırım tavsiyesi değil. Özümün beğendiğim projelerden biridir bu. Çetçet sözümün önce video dostlar. Burada gördüğünüz gibi tokenimizin adı Oragon X diye. Yani Oragon X token dostlar nedir? Bir oyun platformasıdır. Oyun oynayarak Oragon token kazanabileceksiniz. Tabii ki bu oyunu oynamak için ilk önce Oragon token satın alıp oradaki özünüzde karakterleri açmak lazımdır. Belki bilenler bilir Clash of Clash, Clash Royale vesaire kimi veya Pokemon Go kimi oyunlar vardır. Özünüzü inkişaf elətdirdikcə daha yaxşı yerə gəlsin. Məsələn, bu oyunda dinozavrlar əlaqədar oyundur. Məsələn, 2 dənə dinozavrınız olacaq, onları gücləndirəcəksiniz, onlara yer alacaqsınız, döyüşlər aparacaqsınız və s. və ilaxır çox həm maraqlı olacaq, həm də pul qazana biləcəyiniz bir oyun çıxardıblar. Təbii ki, bu dinozavrları almaq pulla olacaq, amma qazancınız da çox yaxşı olacaq. Təbii ki, bu da böyük bir hype gətirəcək. Bu hype-lə bərabər bu coin-in patlamasını gözləyirəm. Həqiqətən indiki qiymətlərinin 100-150 yuxarıda ola biləcək potensiyələ sahibdir. Təbii ki siz də yəni təbii ki bu olmaya da bilər. Mənim bu öz görüşlərimdir. Bu ola da bilər, olmaya da bilər. Siz özünüz bunu düşünüb elə yatırım edə bilərsiniz. Nəsə keçək videoya daha ətraflı baxmaq üçün. Burada gördüyünüz kimi videoda rəsmi web saytına daxil olmuşam. Burada ilk öncə about bölməsi var. PancakeSwap-dan aldıqda 4% fee çıxacaq deyir. Burada marketing dev üçün 6%-dir, 47% yandırılıb, 13% tax fee üçündür və burada da 2% də holderlərə dağıdılır. Yəni burdun gördüyünüz kimi Oragon X haqqında məlumat veriblər, hansına boydur. Burada gördüyünüz Telegram kanallarını veriblər. Join our community dedikdə bizi community kanallarına atır. Daxil olacaq community kanallarına dostlar, orada da bizi Telegram kanallarına qarşılayacaqlar. Burada Oragon X necə işlənir dedik. Oragon X gördüyünüz kimi alanda və satanda 13%-lik bir kəsinti eləyir. Bu kəsintinin 2% holderlərə, 6% payback sisteminə və 4% marketing üçün daxil olur. Burada onların community kanallarına qoşula bilərsiniz. Mən indi üstünə tıkladım, məni Telegramına atacaqlar. Gördüyünüz kimi Telegramda 6600 nəfər var demək olar ki və ətraflı olaraq söhbət edir. Siz də bu söhbətlərə qatılaraq bu adminlərə kömək edə bilərsiniz. Gördüyünüz kimi burada suallar və s. hamısı haqqında məlumat veriblər. Çin, Azərbaycan, Türkiyə bir çox toplumlarda videoları var. Videolar deyəni daha doğrusu toplumları var, Telegram qrupları var. Yəni öz dilinizdə də Telegram qruplarına qatılıb orada da söhbət edə bilərsiniz. Gördüyünüz kimi bu qrafikdir dostlar. Qrafika baxdıqda daha ətraflı məlumat olur. Token düşüb çıxdığı bir yol gedir. Burada gördüyünüz kimi əvvəlki qiymətlərindən çox yüksəkdir, amma ən axırıncı qiymətlərinə baxanda token qiyməti qalxa-qalxa gedir. Təbii ki, bu da oyun çıxmaqla əlaqədar. Oyun çıxdıqdan sonra qiymətlərinin çox artacağını gözləyirəm mən. Təbii ki, indi tək bir çarəmiz oyunu gözləməkdir. Oragon X-in BSC skanda kontakt adresinə baxaq. Gördüyünüz kimi burada Oragon X tokenin üzərinə tıklayırıq. Tokenə daxil olaq və nə olduğunu tam ətraflı baxaq. 3414 dənə holderi var dostlar. Sayı bu qədərdir. Transfer sayı 12000-dir. Normal bir transfer. Holderləri var dostlar. Holderlərinə baxaq. Gördüyünüz kimi 47.48% yandırılıb dostlar bu tokenin. 6% bir cüzdandadır. Bu marketing və dev üçün olan cüzdandır. Burada gördüyünüz kimi PancakeSwap-dakı likvid 1.8%-dir və burada da 1% də dostlar artıq holderlər və s. arasında bölüşdürülüb. Təbii ki, özünüz də buradan alım edə bilərsiniz. Mənim də cüzdanım çox ehtimal buralarda yox, aşağılarda olar. Çünki mən elə çox böyük holder deyiləm. Heç gördüyünüz kimi mənim cüzdanım yoxdur. 100-100-lükdə daha sonraki səhifələrdə var. Buraları da incələdikdən sonra dostlar, məncə incələ biləcəyimiz bəzi şeylərdən nə qaldı onlara da bax. Roadmap bölməsinə baxaq. Marketing başlayacaq 2021-ci. Burada vebsayt, loqo gələcək dostlar. BSC skana vəsə. Roadmap yenidən yeniləcək. Daha sonra live paper gələcək. Audit alınacaq. Community üçün tədbirlər keçəcək. Onlara hədiyələr paylanacaq. Burada gördüyünüz kimi vebsayt, və 2-3 gördüyünüz coin ginko listing, coin market cap listing gələcək. Bunlar hamısı nə ediblər dostlar? İndi burada gördüyünüz kimi artıq bu 3 dənəsi qalıb. Coin ginko, coin market, coin garela market camping gələcək. Daha sonraki tax listing gələcək, NFT market açacaq, oyun inkişaf elətdiriləcək, Origin game inkişaf edəcək. Daha sonra 2022-ci ildə roadmap yenidən düzəldəcək və yeni hədəflər qoyulacaq roadmap-ə. Burada komandalar haqqında məlumat edək. Daniel-dir, Jordi-dir, Tony-dir və Guan-Van-dir. Mən Tommy ilə danışam dostlar, Tony ilə söhbət edirəm çox vaxt.
Burada gördüğünüz gibi white paper'larına ve auditlerine bakabilir. Auditlerine baksanız lap etrafında məlumat da elde edebilir. Burada gördüğünüz gibi suallarınızı soruşup cevaplı en çok verilen suallardır. Burada hakkında çekilen videolara bakabilirsiniz. En çok, yani gördüğünüz gibi çoxlu videolar çekilir hakkında. Burada sosyal medya hesabları da var tabii ki. Origin X'in 4 tane gördüğünüz gibi 4 yok daha çok videolar var. Yani tabii ki ben 4 dedim. Aşağı indikcə videoların sayı getdikcə artır dostlar. Burada 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Gördüğünüz gibi 11 adet videolar var dostlar. Yani toplamda çok güzel videolar seçiblər. Hakikaten ben beğendiğim proyektlerden biridir. Bu da siz de istesiniz yatırım edə bilirsiniz. Twitter hesabına bakanda görürük. 1473 nəfər takipçiləri var. Oregon X game çox yaxında gələcək deyə bir arxa plan qoyublar. Burada Pinnet fotoda öz token haqqında məlumatları qoyublar. Gördüyünüz kimi oyunun ana karakterləri bunlardan biri olacaq. Aşağı indikdə burada Pancake saatı oktyabrın biri vəsələ belə şey deyə bir post atıblar. Tam olaraq məlumatı bilə bilmədim. Aşağı indikdə necə almaq olar Oregon X-i gördüyünüz kimi onun haqqında məlumat veriblər vəsələ. Dostlar, yani trade slip page'in ne kadar olduğuna bakın, onu da göstereyim size. Mesela satmak deyirəm, Origin X maksimum deyirəm, birinci approve deyəcəm dostlar. Tabii ki bunun için bir 13 centi fee deyəcəm. Tabii ki bu heç bir şeydir. Videoda göstermek için bunu edirəm mən. Çox ehtimal sizde mənim Metamask sayfamı görsəmir. Çünkü Metamask ayarları elədir ki o videoya düşmür. Ama mən Metamask'dan onay verdim bu dəqiqə. Tabii ki slip page'e bakmak için de slip page. Ne kadar gösterir burada? Biraz gözleyelim dostlar. Gördüğünüz gibi artık o oyun aylandı. Swap dedikten sonra artık burada slip page'in değiştiğini özünüz de göreceksiniz. Ben de indim Metamask onay verdi. Siz çok ihtimalle oyun görürsünüz. Gördüğünüz gibi slip page 15% dostlar. Yani buna bakanda çok azdır slip page. 2% çok ihtimal Pancake Swap veya Poon'un kestiydi. Ben satmıyorum buraya. Çünkü tam açısını almağı fişlerim. Ne sattım ki? Böyle bir token. Bugünlük bu kadar dostlar. Kanalıma abone olmayı, videomu beğenmeyi, yaddan çıxartmayı, daha çok böyle tezde videoların gelmeyi istəyirsinizsə yorumlarda mənə yazabilirsiniz. Sağ olun, sağ olun, gələcək videolarda görüşürüz. Özünüzü yaxşı baxın. Sağ olun.